Bir seniydin ömrüm bezeyi, derdime derman da çiçeği. Bir seniydin ömrüm bezeyi, derdime deva da çiçeği. İzi var xatirələrdə, keçən əyyamların, ötən günlərin. Ay könül xanım, dadı var, duzu var xatirələrdə. O zaman əhmişdik, indi biçirik. Bir körpü salmışıq, üstdən keçirik. Çörəkdi yeyirik, sudu içirik. Qismət var, ruzu var xatirələrdə. Söyleyim aşka rağmen.
olsun. Cabbar olsun aman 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 yaraman aman aman yar yaden atlandım keştim taştan gel gel aman. Yaşmadım düştü baştan gel gel ayama. Mehabbet yokmuş sende gel gel ayama. Gözlerim doldu yaşlan gel gel ayama. Ateşim var külüm yok bülbül oldum külüm yok. Alqışlayırıq. Mən bilirəm ki, təkcə mən yox, həm mən, həm də ekran o başından izləyən bütün tamaşaçılar, bütün dinləyicilər bu nəfəsə, bu səsə, bu hissə və duyğulara Respublika Xalq Artisti Könül xanım xasiyyə yalnız və yalnız can kəlməsi deyir. Xoş gəlmisiniz Könül xanım. Ümumiyyətlə, böyük ürək sahibi olmaq gərəkdir ki, sizi dinləyəsən, sonra da onun altından qalxıb danışasan, təbəssüm yaradasan. Ümumiyyətlə, Könül xanımın həmişə işlək əzbərə bildiyimiz bir ifadəsi var da, deyir, oxuyanda həmişə ağladıram, amma danışanda görürüm.
güldürürəm də. Bu da Şəki torpağının o məziyyətindən, dadından, duzundan gəlsə belə. Xoş gəlmisiniz Könül xanım. Nə xoş sizi bugün görmək. Çox dəyərli heyətinizlə təşrif buyurmuşsunuz. Gəlin zəhmət olmasa ehmalca yaxınlaşın bizə və mən əziz tamaşaçılar elə nəfəs almadan bugün Könül xanım müşahidə edən çox dəyərli sənətkarlarımızı təqdim etmək istəyirəm. Deməli, Vali Allahverdiyev Tarda, xoş gəlmişsiniz. Kəmançada Fərrux Haşımlı, Nağarada Səyyar Teymurov, Klavişdə Ceyhun Qurbanov, onun gözəl musiqilərinə köklənəcəyik bugün. Və eyni zamanda Qarmonda bizim çox dəyərli sənətkarımız Mail Quliyev, sizi də xoş gördük. Əziz tamaşaçılar və Respublikamızın əməkdar artisti, onun da səsi, çıxışı bugün bizim üçün ayrıca bir ovqat yaradacaq. Mən düşünürəm ki, düşüncə ovqatında bugün daha çox olacaq. Ağalar mənim, Respublikamızın əməkdar artisti Bayramov, sizi də xoş gördük. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz. Bəli, vaxtımız dəyişsə də, əsas odur ki, vaxtımız dəyişmir. Vaxtımız dəyişsə də, əsas odur ki, məramımız dəyişmir, əziz bizi dinləyənlər və izləyənlər. Bir yolumuz var da, bu yol sənət yoludur, bu yol sevda yoludur və nə yaxşı da ki, elə bilirəm ki, tükənmir. Çünki bütün qaracıqların kökündə bir tükənməməzlik istəyi var. Yəni, mənzilin başı görünmür və nə yaxşı da ki, görünmür. Nə yaxşı ki, insan bu hissdən usanmır. Çünki onda nəyərdə həyat, ömür, arzu və diləklər, üdlər elə bilirəm ki, tükənlərdir. Az əvvəl Könül xanımı dinlədik. Bugün bizə ayrılan vaxt müddətində bolca dinləyəcəyik Ağalar Mərimin şeiriyyətinə, onun bədii qiraətinə, ümumiyyətlə, sənətin bizə vaqif olan olmayan tərəflərinə bir daha yönələcəyik. Və ümumiyyətlə, sənət nədir? İnsan həmişə ümumiyyətlə gərək öyrənsin də, deməyə sözün varsa, belə yerdə yaxşı deyirlər, sən xoşbəxtsən. Biz bugün də elə o xoşbəxt, o saadət dolu məqama bu andan etibarən hər birinizi dəvət eləyirik. Təkrar xoş gördük sizin hər birinizi. Yenə də bugün qoy sözümüzdən, söhbətimizdən, ruhumuzdan, könlümüzdən nə gəlsin? Muğamın, sözün, poeziyanın qoy ətri gəlsin. Çox sağ olun ki, bax bu ətrə bizi bugün dəvət eləyəcəksiniz. Səs də, sənət də, valla elə bilirəm ki, Tanrının insana, əziz tamaşaçılarımıza əta etdiyi ən yaxşı neymətdir, ən əvvəlsiz neymətdir. Ümumiyyətlə, ağalar müəllim, Könül xanım, bir vəh deyilən bir his var, bir təb deyilən bir anlayış var, ilham deyilən bir duyğu ki var. Elə bilirəm, o Tanrı möcüzəsidir, qoy bu möcüzə hər zaman qismətimizə yazılsın, amma bugün sizlərin vasitəsilə yazılacaq. Necə yazılacaq? Buyurun, xoş gəlmişsiniz. Sağ olun. Sözü sizə verirəm, buyurun. Çox sağ olun. Əziz bacım Səyyarə xanım, Könül xanımla sanki elə bir mən bir məhlədə doğulmuşam, bir məktəbdə oxumuşuq. Duyğularımız o qədər bir-birinə yaxındır. Həmahəngdir. Yəni, ilahi söz və bir də ilahi muğam ikisi bir yerdə olanda gözəl olur. Doğru. Rəhmətli Əli Kərim deyirdi ki, mən öləndə qəbrimə bir parça kağız qoyum, bir dənə də qələm. İşdə imkan olsa dostlar bir musiqi çaldasınlar. Şeirlə, musiqinin vəhdətindən dirilməyə dəli bir gümanım var mənim. Bəlkə o hissdir bizi birləşdirən, onu bilmirəm. Könül xanımla yüzlərlə bir səhnəni bölüşmüşük. İstər el şənliklərində, istər dövlət tədbirlərində, hər zaman. Məsələn, aprelin 3-də Könül xanımın Muğam mərkəzində konsert oldu. Konserti mən idarə edirdim. Valiq qardaşım da başda olmadan bütün ansambl dəstət faxamsı orada idi. Bax, bu əhvaldıyam, bu ovqatlıyam. Əliyyəx, elə deyilmi? Deməli, ümumiyyətlə, yaxşı bir ifadə var, Könül xanım. Həyatın ümumiyyətlə nəfəsi nədir? Şeirdir, musiqidir, muğamdır. O nəfəsimiz genişlənir də sizi dinləyəndə. Çox sağ olun, həmişə bu genişliyi öz dinləyicinizə yaşadırsınız, bizə çatdırırsınız. Var olun, çox sağ olun. Ömrünüz həmişə bərəkətli olsun bu mövzuda. Bəli, buyurun. Mən də bütün tamaşaçılarımızı salamlayıram. Ağalar müəllimin, çox əzizimiz, dəyərlimiz ağalar müəllimin qeyd elədiyi kimi biz hər zaman xalqımızın, dövlətimizin qulluğunda olmuşuq və bu gün də qulluğundayıq. Allah qismət eləsə, hər zaman qulluğunda olacaq, ömür vəfa eləyərik inşallah. İnşallah, əlbəttə eləsin, əlbəttə. Ağalar müəllimlə bir verilişdə olmaq, ağalar müəllimlə eyni bir proqramı paylaşmaq gerçəkdən mənim üçün də çox, ürəyimdə çox gözəl hisslər yaranır, çox gözəl duyğular yaranır. Çünki, demək, Habil müəllimin də dediyi kimi, demək, ağalar müəllim haqqında bir veriliş çəkilib, böyük bir, geniş bir veriliş çəkilib. Orada mən baxdım həmin verilişə, Habil müəllim deyir ki, orada şair
şeiri yazır. Ama Ağalar Bayramov şiiri görür. Sonra böyle bir söz deyir. Görəsən deyir, Ağalar müəllim deyir, o şiiri deyəndən sonra şair inanırmı ki, o şiiri mən yazmışam? Belə çatdırılma sənəti də oradan başqa deyilər. Allah rəhmət eləsin. Ümumiyyətlə, gözəl bir fikir xatırlatdınız. Əbu Turxanın gözəl bir fikri var, əziz tamaşaçılarımız deyir. Hamı danışa bilir, amma gözəl danışa bilmir. Hamı oxuya bilir, amma könüldən, ürəkdən oxuya bilmir. Yəni, insan doğrudan da ürəkdən, könüldən həm danışmalıdır, həm oxumalıdır ki, o dilindəki düğünləri aça bilsin. Yəni, dildəki düğün açılanda da nə olur, fikir aydınlaşır. Zikir öz həm huzurunu tapır, həm də öz zikrini tapır bu mənada. Və poeziya və musiqi, bəlkə yüz dəfələrlə verilib, biz bu sual, amma həmişə bəlkə də cavablar fərqli olub. Muğam sizin üçün bilirəm ki, həyatınızın əsas tərkib hissəsidir. Mən bilirəm ki, siz həmişə şəxsi xoşbəxtliyinizi ictimai xoşbəxtlikdə tapmışsınız, Könül xanım. Bu da bir gerçəkdir. Çünki yəni, sizi müşahidə edəndə bir dinləyəcəyim, bir tamaşaçı gibi bu qənaəti tapırsan. Amma yenə o gəlin o sevdanıza köklənək də. Mən bir söz deyim də sizə. Rəhmətli Bəxtiyar müəllim deyirdi ki, mən bəxtiyaram söylənib aldanma aşair, fikrin də məramın da sənin sözlərə möhtac. Muğam nəyin üstündə qurulub? İlahi sözün, o əruz vəzində qəzəlləri, Məhəmməd Füzuli, Nizami, Seyid Əzim Şirvani, Hacı Mailəni çoxdur bunları demək olan. Amma sözümə belə nöqtə qoyuram ki, 20-ci əsrin üç böyük duhası var. Biri Üzeyir Hacıbəyovdur, biri Cəlil Məmmədquluzadə, biri də Sabir. O birisilərə kölcə salmır amma, onlar amma zirvədədir. Baba o üç dahidən biri. Peşəkar musiqimizin banisi Səyyarə xanım, Üzeyir Hacıbəyov görün nə deyir. Sənət, özü hər bir hərfi böyük hərflə yazılan sənət. Ya ürəkdən düşündürməlidir, ağlatmalıdır. Ağlatmanın yaxşı mənadadır. Ya ürəkdən güldürməlidir. Ya ürəkdən düşündürməlidir. Görürsünüz, ya da ürəkdən güldürməlidir. Bax, teatrın iki emblemi var. Komediya, faciə, dram. Bax, o baxımdan, yəni, yenə deyirəm, Könül xanımın səsi sədası mənə o qədər əzizdir ki, oxuduğu muamların içinə girir, içərisində yaşayır. O, Havil Əliyevin sözü mənim haqqımda demişdir. Mən isə deyirəm ki, Könül bacımın muamların atəşində yanır, külə dönür. Necə ki, pərvana şəmin ətrəfinə dolanan kimi, bax o, istər seygah olsun, istəyir bayat şirad, şuur, dəxli yoxdur, çağırgah, hamısında özü var. O, Asif Ata deyirdi ki, Əli Kərim haqqında bənzərsiz şair, Könül xanım bənzərsiz xanəndədir. İcazə ver, gör, nə deyirəm. Buyurun. Uca dağlar. Bağışla deməyə üzüm qalmıyor. İcazə qurtarıb izin qalmıyor. Daha araçıya lüzum qalmıyım. Haqlısan, qəlbimi qır, bağışlama. Məni yerdən yerə vur, bağışlama. Səni görməyəydim bir belə solmuş. Ürəyi boşalmış, gözləri dolmuş. İndi ümid təkcə Allaha qalmış. Allah bağışlasa, sən bağışlama. Allah bir Əzrailə dön, bağışlama, bağışlama. Yarı yolda qalan məhəbbətim bu, özümdən özümə şikayətim bu, məhkəmə qurulsun cinayətim bu, hakim bağışlasa, sən bağışlama, hər kim bağışlasa, sən bağışlama. Qəlbinin səsinə bir də qulaq az, ortaq xatirəmiz qalacaq bir az. Onlardan birini düşünüb bir az, körəlsən bərk dayan. Bağışlama, ürəkdə xal varsa, yox, bağışlama. Neynirdin, neynirdin, neynirdin ruhu sıxanı, yeri dağdanı, göy yıxanı, sənin təhmələyə dönük çıxanı. Mələylər yalvarsa, yox, bağışlama. Ağızdan çıxdısa söz, bağışlama.
Həyat gözdən düşdü, can oldu haram. Xəyal qırıq-qırıq, iç param-param. Mən də əcdar olub bağışlamaram. Mən də ağaları bağışlamaram. Sən də bağışlama, heç bağışlama. Yaxşını yamandan seç, bağışlama. Daha gecdir, gec, gec. Bağışlama, bağışlama, bağışlama. Etiraf, çok sağ ol, etiraf en güzel kişi kadın için əlamətdir. Kim ki etiraf eləməyi bacarırsa, kimsə ayranına tuş deməyi bacarırsa, o adam yox, hər bir hərfi böyük hərflə yazılan insandır. Bax, poeziyanın qüdrəti budur. Əlbəttə. Könül xanım, sizin de bir muğamlıyız deyinizdir. Biz de kövrəldiyiz, özünüz de kövrəldiyiz. Doğru. Ürəkdən deyilən söz həmişə ürəklərə yol tapır da. Ümumiyyətlə, bu sənət niyə möcüzəvi sənət deyirik, Könül xanım? Bax, bütün muğamlara illər boyu səsinizlə, nəfəsinizlə həyat vermişsiniz. Biz də belə duyğularımızı dadlandırırıq da bu təmasdan, bu ünsiyyətdən. Əslində, ünsiyyət nədir? Oxumaq nədir? Oxumağa qulaq asmaq. Bax, Könül xanım bugün oxudu, oxuyacaq da inşallah irəliyən dəqiqələrdə. İllərin bu tayından o tayına boylanmaqdır da. Yəni, bizim ürəyimizdə yatmış, bəlkə də yer gələndə bitmiş, öləziyən ki, bir ruh anlayışı var. O xatirələrin siminə toxunursunuz da səsinizlə. Könül xanım, Allah həmişə səsinizi və nəfəsinizi var eləsin, bizim üçün eləsin. Mən biləyəm ki, amma sənətin başlanğıcına baxsaq, sizin ilk müəllimləriniz olub, bizim böyük sənətkarlarımız Arif Babayev, Allah can sağlığı versin. Ruhuna böyük rəhmətlər diləyir Şövkət xanım Ələkbərova. Nələr xatırlayırsınız? Bəlkə bir sənət söhbətləri də eşidək sizdən. Tələbəli illər əlbəttə sözsüz insanın həyatında ən gözəl illərdir və Allah ümummilli lider Heydər Əliyev cənablarına rəhmət eləsin. 81-ci ildə mən Gənclərin Ümum Respublika Baxış Müsabiqəsi ilə gəldim bu sənətə və nə yaxşı ki gəldim, çünki gerçəkdən mən həyatda heç bir yerdə özümü tapa bilməzdim, əgər mən bu sənətə gəlməsəydim. Amma 11 yaşından oxumağa başlamışsınız da, bildiyimiz qədər ilə. Yəni, akademik səhnədə 11 yaşımdan. Amma belə baxanda mən ilə anadan olanla oxuyuram. Ailədə kimdə olub səs, Yon xanım? Sizə kimdə gəlir? Anamda gözəl səs var idi. Anamın sağ olun, Allah ölənlər üzü rəhmət eləsin. Atamın gözəl şiirləri var. Anam onları son gününə qədər saxladı, əsgərlikdən yazıb anama. Demək, qardaşımın yaxşı səsi var, qardaşım oğlu səsi var, bacım qızının gözəl səsi var. Deməli, Şəki şəhərimizdən böyük sənətə yol aldı da, həm bu səs, bu nəfəs. Mən sizə qulaq asıram, mən nə düşünürəm? Mənə biləm, tamşaçılar da hal-hazırda bu qənaətdədirlər. Sizin danışıq səsiniz ayrıdır, oxu səsiniz ayrı. O nələ? Bunu? Bəzən olur, üst-üstə düşünür, amma sizdə fərqlidir. Bəli, bunu Şövkət xanım həmişə deyirdi. Deyirdi ki, Allah Taala deyirdi sənin boğazına, deyirdi. Elə bil ki, iki aparat qoyur, iki aparat. Biri danışıq səsi. Biri danışıq səsi, biri oxumaq səsi. Gerçəkdən dünyada saylandı belə səslər, yəni barmaqla sayılacaq qədərdir. O da sizdədir bir, hə? Böyük sənətkarların bir neçəsində mən görmüşəm ki, danışanda başqa cür olur, amma ifa eləyəndə, məsələn, mən elə bil, bütün duyğularım, bütün hisslərim, bütün ürəyim, beynim, düşüncələrim hamısı ifa eləyir. Öz səsiniz özünüzü kövrəldir. Olub, mən ifa elədiyim vaxt, ifa zamanı, ağlaya-ağlaya ifa elədiyim zamanlarda olub.
Onu belə anlar. Maraqlıdır. Ümumiyyətlə, Bəxtər Vahabzadə bizim Çağdaş Azərbaycan ədəbiyyatının təmsilçilərin, onları yaşadanları bugün ağlarla baş-başa verək, xatırlayaq bizim böyük şairimiz, bəli, xalq şairi Bəxtər Vahabzadəni. Könül xanımın çıxışı rəvac verdi, deyir, bir nəğmə toxumu neynədim, basdırdım yerə, cücərdi, ucaldı, becərdi nəğməm, yəni qollu budaqlı bir ağac kimi. Yəni bütün nəğmələr də belədir də, dildən ürəyə köçür, bir toxum kimi. Amma sizdə daha çox gecələr deyəsən, hə, hökm sürür. Bax, o nəğmə ağacınız daha çox gecələrdə bərqərar. Neynəyək, deyirəm, bəlkə biz sözümüzü atdıq Könül xanım. Ağlar gecələr canımız. Bəxtər Vahabzadəni xatırlamaq, həm də bəli. Çağdaş Azərbaycan ədəbiyyatından danışmaq deməkdir. Unutmaq istəyirəm özüm-özümdən, bir daha ayrılıb haçalanmayım. Gecələr yatıram bu fikirlə mən, səni düşünməyim, səni almayım. Bu elə qayğı ki, bu elə qəm ki, azdırar yüzüllük yolundan səni. Səhər də, axşam da düşünürəm ki, gərək düşünməyim heç zaman səni. Unudum deyirəm, ancaq nə fayda. Yadımdan çıxmamış düşürsən ya da mən özüm-özümə unut dedikcə, özümü unudub, tapıram səni. Səyyarə xanım, ümumiyyətlə mənim repertuarımda klassiklərdən tutulmuş Şeyx Nizamidən, Aşıq Ələsgərdən Üzübəri, Seyid Əzim Şirvani, hətta 1725-ci ildə dünyası dəyişmiş Kazım Ağa Salik, Qazax rayonu Şıxlı kəndi. Çoxdur, yəni adlarını sadalayıram. Müasir poeziyadakı məni mən eləyən Məmməd Araz poeziyası olub, məni mən eləyən Musa Yaqub poeziyası olub, Zəlimxan Yaqub poeziyası olub. Poeziya elə qafiyyə düz gəlsin, o deyil. Fikir. Poeziya heç kəsin xəyalına gəlmədiyi fikirləri çatdırmaqdır. Yəni, o mənim xəyalıma gəlir. Məsələn, Böyük Rəsul Rzalla rəhmətləsin, anlamaq dərdadlı, kiçik bir sərbəst vəzinli şeiri yazıbdır. İndi mən Bəxtər Vahabzadədən danışacaq. Görün nə deyir. Deyir ki, kimi dərdindən içir, kimi kefindən. Kimi təzə paltardan qorxur, kimi kəfəndən. İskəndəri soruşdunuz məndən, İskəndər də içərdi. Ləqəbi də kefli İskəndərdi. Ömrü boyu düşündürərdi onu diri ölülərin dərdi. Yoxsa o da bir poç məmur olar, ya içərdi, ya içərdi, ya da dərddənərdi. Ömrü sakit, səssiz ölülər içərisində keçərdi. Qınamayın İskəndəri, yaman olur anlamaq dərdi. Gör, kiçik, balaca bir şeydə Böyük Rəsul Rza nəyə gətirib? Xəyal gəh dağdadır, gəh da aranda. Gəh göyə yüksəlir, gəh yerə insan. Özündən başqası olmayan yerdə insan olduğunu unudar insan. Elə bil divarlar gələr üstünə, qulağın səslənir, qəlbin döyünür. Alışıb yanırsan sən öz üstünə, nidalar gözündə suala dönür. Dünyaya gəlmədik biz əbəs yerə. İnsanıq, insan da bizə gərəkdir. Bağa təhqınına çəkilənlərə ürək nə gərəkdir? Dil nə gərəkdir? Yol tapa bilərmi saz ürəklərə? Mizrab asta-asta telə dəyməsə, çıxarmı qönçədən təhbircə kərə bülbülün nəfəsi gülə dəyməsə? Öz el obasını tərk etdiyindən tək tənha dolanır bayquş bugündə. Kolların dibində tək bitdiyindən boynu bükü olur bən ölkənin də. Od vurmasa qabda sudaşa bilməz, quş da tək qanadla dağaşa bilməz. Kösöyün ikisi çöldə də yanar, amma biri ocaqda da alışa bilməz. Qəlbimdə min sözüm, min söhbətim var. Siz deyin, mən deyin, dil yorulmasın. Yığılın, yığılın, yığılın başıma dostlar. Mənim bir günümdə sizsiz olmasın, olmasın, olmasın. Bax, budur poeziyanın gücü. Olmasın. Oxuyun, davam eləyə sizlə, bəli. Bax, bax, bax. Thank you.
Çıxar kaman ustası çalsın Qoytar kamanı ustası çalsın Yağın naşının barmağı tölə zərbədir Nuruna göz yummaq Qəlbi qocalda Diləkdən ayrılmaq Dilə zərbədir Yəyənə əğmələr sevinci gətirər bağa Bülbüllər ötəndə Dodaq dodağa Maral ceylanı itirmək dağa Sonasız yaşamaq Gölə zərbədir Saxta hörmət bir hörmət deyil Coşub çağlamayan məhəbbət deyil Söyüdün sınmağı fəlakət deyil Palıd yıxılanda elə zərbədir ölürəm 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 Ölüm Çox gəzmə dedim yarə gülüstan arasında Təfriqə düşər bağ ilə bostan arasında Aşıqliyimi varmadı dil eyliyim ishar Çün Pərdə gərək bəndə ilə sultan arasında Ya canı, ya cananı deyirlər mənə tərk et Ya Rəb, necə gör qaldım ki can arasında Yandıqca fəraq ateşinə pak oluruq biz Kamilləşirik vəsl ilə hicran arasında Eşq ateşinə kafər deyən ey zahidi biz öv Yox, fərq bizə eşq ilə iman arasında Surətdə gözəl olsa da Naqis olar əhli Gül dəstəsinin olmasa reyhan arasında Ənvər nəzərdir Ənvər belə meydan oxumazdı bizə kafər Birlik əgər olsaydı Müsəlman arasında Müsəlman arasında Müsəlman arasında Yüreğimde seher
rəhmə gələ sevgili canam bu gecə. Ola lütfi ilə gəlib aşıqə mehman bu gecə. Baxıb ay tək üzünə çəkmərəm ah zərrə qədər. İstərəm rahat ola qəlbi nigaran bu gecə. Dərdimin çarəsidir gül üzünü görmək onu. Əl çəkə bəlkə əcəl almaya kaşcam bu gecə. Kakilindən hələ mən bircə düğün açmamışam. Tökülür ta ki qələmdən nə ki varım bu gecə. Nura qərq etsəm əgər bəzmi nigari görəsən, biləcəkdir mi yanır şəmi tək heyran, heyran xan, heyran bu gecə, bu gecə, bu gecə. Təşəkkür edirik, əziz musiqiçilər, hər birinizə ayrı-ayrıqda. Sağ olun, sağ olun. Könül xanımın bu ifaları, çox sağ olun, Könül xanım. Bizi yaxşı kövür. Bütün qisaslarını sağ olun bugün bizdə. Əslində, əziz tamaşaçılarımız, yaxşı ifa da, ürəkdən gələn bax bu nəğmələr də, yaxşı mənada insan hisslərindən, duyğularından, ruhundan, elə az əvvəl söylədiyimiz kimi qisas almaqdır. Ümumiyyətlə, yaxşı nəğməyə köklənmək də bir növ yumşaq desək, şirin işgəncədir. Çox şadıq ki, hal-hazırda Könül xanımın ağlar müəllimin sayəsində, bizim çox dəyərli sənətkarlarımız sayəsində bu gözəl duyğuların içində həmahəngik. Əslində, bu şeiriyyətdir, bu
muğamdır, musiqidir, bizə əzlərimiz nəyi təlqin edir? Bu həyatda hər bir şey, gözlə görünən, görünməyən, fərq etməz. Təbiətin bütün ünsürlərindən, quşdan da, otdan da, güldən də, çiçəkdən də, dağdan da, yamaşdan da, göldən də hər birisindən həyatın, dünyanın, yaşamağın ətri gəlir, eşqin ətri gəlir. Yetər ki, sən onu görə biləsən, yetər ki, sən onu duya biləsən. Mövlanda çox gözəl bir söz var, deyir, insan varlığında əsas məsələ deyir, iki gözdür. Əgər gözdən yerdən nə qalırsa, quru cəsəddən başqa bir şey deyil. Gəlin, bax, müqayisə eləyək, iki əlimizi tutaq ki, gözümüzün üstünə nə görəcəksiniz? Bütün dünya, el, aləm, qaranlıqdır da. Yəni, əslində sən bu qaranlıq, həyat, ömür, gün qaranlıq deyil ki, məsələ sənin o iki barmağındadır. Gözünə tutmursan, yaşamağa görə bilmirsən, dünyanı duya bilmirsən, eşqi yaşaya bilmirsən. Yəni, bəzən problem kimi gördüyümüz məsələlər əslində içimizdən başlayır, özümüzdən başlayır. Bax, biz hər həftə Ovqatın adı altında, bax, bu fikrin, bu çətirin adı altında sizə qonaq gəlməklə onu sizə çatdırırıq ki, poeziyanın və musiqinin dili ilə ömrünüzə, gününüzə, duyğularınıza işıq salmağa çalışın. Yəni, duyğularınızı bəzən nimdaş fikirlərdən, nimdaş düşüncələrdən bir gün işığına çıxarın. Əslində, çox sağ olun ki, bax, bu gün işığına çıxarmışsınız bizi bugün. Amma o gecələr məsələsini xahiş edirəm. Niyə o nəğməniz sizə daha çox əzizdir, doğmadır, o sevgi niyə bu qədər pütövdür? Məhz gecələr, buyurun, Könül xanım. Səbəb nədir, səbəb? Gecələr mahnısını mən ilk dəfə hələ lap körpə vaxtı olanda, Kifayət xanım Gəncəlinin ifasında dinləmişəm, çox sevmişəm. Sonra, daha sonra Respublikanın xalq artisti Niyaməddin Musayevin ifasında dinlədim. Çox mənə zövq verdi mahnı. Bir də sonra bu 2000-ci ildə bu məlum zəlzələdən sonra səhətimdə bugünə qədər davam eləyən o müəyyən ki, problemlər ki var. 23 ildir mən gecələr yatmıram. Gecənin hansı saatında kim zəng eləsə, mən oyanam. Səhərlər 1-2 saat yatıram. Vəssalam, elə o da bəs olur. Ona görə gecələr mənə çox doğmadı. Gecələr mənə çox əzizdir. İndi düzdür, mən avtomobil idarə eləyə bilmirəm. Amma idarə eləyə bildiyim vaxtlarda gecələr o ki, şəhərin sakit vaxtları olardı. Maşını sürərdim, gedərdim dəniz kənarına. Səhərə qədər o dənizin kənarında xəyallara dalardım. Bilməyərəsə ki, xanımın hissiyatına toxunduğu sizdə. Xəyallara dalardım. Sonra ağalar müəllim indi eşidəcək. Ağalar müəllimin o gözəl şeirlərini dinləyərdim. Disk vardı. Maşında disk. Səhərə kimi bax, onları dinləyərdim. Səhər artıq gün doğanda, hava işıqlaşanda qayıdıb gələrdim evə. Ona görə bu 23 ildir, bu həyatım belə davam edir. Üstə də gəl, 23 ildir astma xəstəliyi ilə bir xanəndə, astma xəstəliyi ilə bu sənəti yaşatmaq çox çətin bir peşədir. Allah hər zaman yardımcınız olsun. Ona görə bizim sevgimiz, bizim dualarımız həmişə sirkülə olmalıdır. Var olun, sağ olun. Ona görə gecələr mahnısı bəlkə ona görə mənə doğmadı, çox əzizdi, ruhuma doğmadı. Çünki mən belə deyim də gecələri çox sevmişəm. Gecələr mənə doğma olub. Bəzən elə insanlar olur ki, WhatsApp yazışması göndərirəm fərqinə varmadan. Mənim üçün gecə gündüz kimidir. O bilməyən adam üçün bəzən səhər yazır ki, Könül xanım, gecə saat 4-ün yarısında mənə WhatsApp göndərmişsən. Deyirəm ki, mən o vaxt göndərirəm. Bilirəm, siz bilmirsiniz də, mən o vaxt göndərirəm. Həmişə də yazıram ki, böyük mənim düşündüyümə görə inşallah səhər cavablandıracaqsınız. Böyük ehtimalla səhər cavablandıracaqsınız və o SMS-i göndərdim. Ona görə
geceler elbette mənə çox doğmadı. Şairlerimizin şiirleriyle doğmadı. Yok, iki daha yaşında biz esas meseleleri taptıqda. Allah, yine de durup kestime, gülümüzün bağrını yaran geceler. Çok güzel yazım. Ay Allah, yine de gelir üstüme. Gülare Azaflı'nın sözleridir. Gülare Azaflı'yı hazır istiyor. Ay Allah, yine de gelir üstüme. Gündüzün bağrını yaran geceler. Elə bil cəlladdır. Durup kestime. Ağlımı, huşumu alan geceler. Məni mənliyimdən aparıb gedir. Ömrümü, günümü koparıp gedir. Yaş üstə yaş koyup çaparak gedir. Seyir Azim de deyirdi ki, han olmaq ilə mən işrət etdiyim gecələr, tuliyi sübhə kimi söhbət etdiyim gecələr, gedəndə yar durub naz ilə kənarından alıb ələ ətəyin minnət etdiyim gecələr. Düşər mi bir də ələ, ey Xudayı, heyyü əhəd, o sərvi qamət ilə gülfət etdiyim gecələr. Deyəndə yar mənə dərd, mən deyərdim can, məzaqı təlx sözün şərbət etdiyim gecələr. Mükərrər eyliyib ol acı sözlərin seyid, fikir verə, mükərrər eyliyib ol acı sözlərin seyid, özüm özümə dön, ləzzət etdiyim gecələr. Yani o sevdiğinin o ağzı sözünü de buna lezzetleyirmiş. Bak gecelerin vahiməsi, gecelerin gecenin aqibəti olsa gerek. Ümumiyyətlə, bəzən deyirlər, məsələn, bugünkü insanlığın ən böyük həyəcanı nədir? Hisslər quraqlığı var, bir duyğuların, necə deyirsiniz sözlərini, bir kirəcləşmə olur da. Poeziya və musiqi vasitəsilə onu itləmək olur. Günxan, az əvvəl dedik, biz sevdiyimiz şairləri, sevdiyimiz şeirlərdən misallar gətiririk. Amma sizin özünüzün son vaxtları mütaliyəniz daha çox kimlərədir? Yəni, bir-birək də sizin sevdiyiniz şairlər kimlərdir? Sevdiyiniz şairlər. Aha, bəli. Elə mən gözəl yazan, duyğularımıza toxunan. Daha çox müraciət elədiyiniz kimlərdir? Lava, belə klassiklərdən üzvəri. Ramiz Rövşən poeziyası. Bəli. Seyid Əzimdən. Bəli. Seyid Əzim poeziyası, sonra Musa Yaqub poeziyası, Bəxtiyar Vahabzadə poeziyası. Mənim ruhuma çox doğmadı. Ümumiyyətlə, bu sənətdə olar-olmazlar var sizin üçün. Yəni, özünüzə tətbiq etdiyiniz, elə qalamam, sizə də aiddir bu fikir. Yəni, qadağalarınız var, bu sənətdə özünüzə qoyduğunuz hansı qadağalar var? Məsələn, əlimə bir kitab keçir, yaxud hansısa bir tədbirdə onu mənə hədiyə eləyirlər. Üstünü də yazırlar imzalı şəkildə. Gəlirəm, açıram, başlayıram oxumağa bir səhifə, iki səhifə, beş səhifə. Görürəm, o döyür. Məni tərpətmir. Mənim ruhuma toxunmur. Söz yığınızda. Orada ancaq çalışıb ki, o qafiyənin bu qafiyə uyğunlaşsın, düz gəlsin. Heç nə yoxdur. Nə məna yoxdur. Heç bir məna kəsb eləmir. Söz yığınağı. Amma, məsələn, Mahirə Nağı bizim gözəl alimimiz. Pedagoji Universitetdə proyektdir, bəli. Mahirə xanım Nağıyev. Bax, Mahirə xanımın o qədər o vətənlə bağlı, Qarabağımızla bağlı. Belə bir yerdə səsləndirmiş. Bəli, bəli, bizim bir diskimiz də var. O qədər gözəl yazıb. Məsələn, Məmməd Araz deyəndə, da Məmməd Araz hansı misrasını deyəsən, hansı misrasını, Allah rəhmət eləsin, hansı misrasını Vətən mənə oğul desə, nə dərdim, mamur olub qayasında bitərdim, bəs eləyir. Yaxud özür istəyirəm, bu necə gəlişdi, düşdü meylinə, bu qədər mehriban niyə danışdın? Mən axı bu qədər qadın mehrinə, qadın nəfəsinə yadırğamışdım, Məmməd Araz. Məmməd Araza misal gətirirəm, yaxud dağ sözün altında yük yoxdursa, o poeziya deyil. Dağ aranda, aran dağda olan yerdə. Yurtdaş adlı yurtdağdan olan yerdə, baş gödəndən aşağıda olan yerdə bu millətin dərdi sərimi şahəli. Gör bir bətli şehirdə nələr var. Yaxud özür istəyirəm, qoy deyməyim, ürəyim doludur.
göz yaşını tök sinəmə dəfn elə. Ağlayırsan sağlığımda ağla sən. Qəhrim varsa sağlığımda qəhr elə. Ağlayırsan sağlığımda ağla sən. Varmı indi ahdan yanan kərəmlər? Odu odla söndürəcək sənəmlər. Bir də çətin elə düşə bu dəmlər. Ağlayırsan sağlığında ağla sən. Gedən gedər, qəmi qalar bir içim. Fərqi yoxdur, ya üç mini, ya üçü. Məzar üstə çoxu ağlar görgüc. Ağlayırsan sağlığında ağla sən. Qorx ki bir gün qəbirlər də çapılar. İnciləşən göz yaşları qapılar. Göz yaşları alverişçi tapılar. Ağlayırsan sağlığında ağlasan. Məmməd Araz, bu poeziyadır. İnsanın ruhuna toxunmalıdır. Doğru, bəli. Oxuduğun o şeir. Ağalar müəllimində şeir deyir. Elə ağzını açır ilk səsinin tonundan artıq. Artıq valla səsinin tonundan o dedi o dəyərli, çox dəyərli. Hər misrası, hər sözü dəyərli olan o sözlərin hamısı insanın ruhuna toxunur. Çünki özü demişkən o sözlərin altında yük var. Mən ümumiyyətlə Nəcib Fazil Qısa Kürəyin fikridir ki, Nəcib Fazil Qısa Kürəyin səhv eləmirəmsə fikridir ki, Fazil Qısa Kürəyin? Bəli, bəli. Deyir ki, poeziya mütləq həqiqəti arama sənətidir. Mütləq həqiqətsə Allahdır. Allahdır. Allahdan başqa, əsl sənət Allaha aramaqmış, Allahdan başqa gerisi çəlik çomaqmış. Sonra Faulkner, Faulkner görün nə deyir, dramaturg, modernist yazısı, Amerikan yazısı, deyir ki, hətta poeziyanı sevməyənlər belə onun bir məziyyətini inkar eləyə bilməzlər. Poeziya az sözlə böyük mətləbləri ifadə edir. Məsələn, bax, Məhməd Arazın misrası. Nişançı özümüz, hədəf özümüz. Dayanaq, sonrası nə ola ola. Hələlik pis yanmır köhnə odunda bu ocaq, sonrası nə ola ola. Ömrümüz qüruba əylənəcən, yorulub bezməyək bu əyləncədən. Dedikodu addı bu əyrizədən atılaq. Sonrası nə ola ola. Biraz qəlbimizin səsindən qaçaq. Biraz ağlımızın dərsindən qaçaq. İnad ikiləşsə tərsindən qaçaq. Yad olaq. Sonrası nə ola ola. Özünü haq bilsən, məni də haqsan. Çətin ki, qovuşaq su olub haqsan. Bir odda külümüz qovuşacaqsa, od olaq. Sonrası nə ola ola. Sonrası yaxşı olur. Gör necə birliyə səsləyir, insanlığa səsləyir. Poeziya budur. Az əvvəl dedim, bir həyəcan təbili var ki, məsələn, yaddaş quruyur indi, quraqlıqdan çıxarır da əslində, poeziyada sözdür, təzə fikirdir. Bax, deyir, kimi şeirdir? Deyəsən, Ramiz Rövşənin şeirdir bizim çox dəyərli şairimizin. Deyir, insan hər yerdə insandır, ölməyibsə ömür sürür. Yəni, insan ömrünü bu və digər formada harada yaşayırsa, sürür də, yəni yaşayır. Bax, bu qədər yazılır, oxunur, siz çatdırırsınız, Könül xanım. Bu qədər yenə də, bəlkə bu sualı gəlin köhlü şəkildə qoyaq, nə qədər yazılsa da, oxunsa da, biz yenə nəyə axıra qədər bilmirik? Duyğu, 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 bir də duyğu. Rəhmətli Bəxtiyar müəllim deyirdi ki, söhbətini deçmişəmə, deyir, çəmənlikdə quzular otlayır. Biri deyir ki, Allah, Allah, bu gözəlliyə bax. O biri isə deyir, yaxşı kabab olar. Nasibət fərq var da. Yaxşı kabab olar. Alma çiçəkləyib, yaxud gilas çiçəkləyib. Biri deyir ki, Allah, Allah, Allahın möcüzəsinə baxı, bu çiçəklərə baxı. O birisi deyir ki, bundan 5-6 balon mürəbbə çıxar. Yəni, duyğu çatışmır da, həyat, əziz bacım, Səyyarə xanım, Könül xanım, həyat, bu həyata mədəsinin gözü ilə baxanların deyil, bəsirət gözü ilə baxanlarındır. Bu gözlə yox,
Aşık Veysel'in gözü tutulmuştu. Ona aparırlar müalicelemeye gözünü açmak Almanya. Deyir açmayın. Benim öz iç dünyam var. Gözüm açılar bu eybəcərləri görərəm. İç dünyam, iç dünyam deyir məhv olar. Söhbət bu işıqdan getmir. Burada yine yadıma bir şehir düşdü. Ha özünə çevirirsən. O da işıq, bu da işıq. Ha özünə çevirirsən. O da işıq. Arif başqa, xan başqadır. O da işıq, bu da işıq. Yaxşı yaman ötüşsəm də, qopduğuma bitişsəm də, çox arzuma yetişsəm də, ləzzət başqa, kam başqadır. Kim aramır ötənini, ölənini, itənini, hamı sevir vətənini. Mənim sevgim bambaşqadır, bambaşqadır. Bax, budur poeziya. Əlbəttə. Şunu xanım, davam eləyək sizlə. Fikriniz varsa gəlin söz şəklində işidə, yoxsa nəğməyə köklənək. Bəli, buyurun, buyurun, əlbəttə. Canıma qəst eyləyən gözünə qurban. Canıma qəst eyləyən gözünə qurban. Məni sərməst eyləyən sözünə qurban. Sözüne kurban. Söhbetim sazım, baharım yazım. Söhbetim sazım, İsteyin arzuyum, isteyin arzuyum. Yüreğinde kalmasın, isteyin arzuyum, isteyin daha son ümidə ümid qalmayıb. Qalsa yollarına baxardım. Olmur. Soyuq əllərimi üzüy yerinə, qaynar əllərinə taxardım. Olmur. Elə bil yanında yersiz qonağam. Mən sənə günaham, suçam, yasağam. Sən güllə deyilsən. Mənsə qorxağam, səni öz başıma sıxardım. Olmur, neyniyim, olmadı, çatmadı gücüm. Fərz edək, tutmadı bürcüm də bürcüm. Səni, eşdirsən, səni ürəyimdən çıxartmaq üçün gərək ürəyimi çıxardım. Olmur, olmur, olmur. Bilirəm gələn deyil
özgənin olsan da tanırım, çox görməsin mənə səni. Küsmərəm, gəldin, gəlmədin, sən getdin, mən ki ölmədim. Hey, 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 gətirə bilmədim sevgi adlı dinə səni. Yollarına serilim kaş, yollarına serilim kaş, divarına hörülüm kaş, yüz yol ölüm dirilim kaş, yüz yol ölüm dirilim kaş, sevim döne döne seni. Ya yama ah ayca eylim kapında suala döndüm, bircə alacağım cavaba görə. Allah'ım heç sənə əzab verməsin, sən mənə verdiyin əzaba görə. Üzüb hər ümiddən əlimi sənsiz, dünyanın gedimi gəlimi sənsiz, daha istəmirəm könlümü sənsiz, baxıb biganələr xaraba görə. Güzarım düşməz mi bir dost bağına, sevgi çiçəklərim düşdü yanına. Yamanca tuş oldum el qınağına, təsəllü tapdığım şəraba görə. Elə bilirdi, bir üzü ağ güldü, biri kömürdü, ilahi. Bu necə, bu necə yalqız ömürdü, qoymaram bu ömrü hesaba görə. Öz eşqim yolunda sadiq cananla, heyf oldum həm yaman, həm yananam mən. Bəlkə də, bəlkə də birinci müsəlmanam mən. Cəhənnəm çəkirəm səvaba görə. Allahım heç sənə əzab verməsin, sən mənə verdin əzaba görə. Musa Yaqub. Müzik
nədəndir bilmirəm keçməz könlüm başımdan sevdası ilk məhəbbətim ey başımdan sevdası ilk məhəbbətim bu dərdə neyləsin loğmanı Könül xanım, çox sağ olun. Ürəyinizə təşəkkür edirəm, musiqiçilərimiz. Valif bəy, Ceyhun bəy, hər birinizə təşəkkür edirik ayrı-ayrılıqda. Bizə yeni qoşulan əziz ovqat sevərlər, təkrar xoş görürsün hər birinizi. Bugün bizə ayrılan vaxt müddətində canlı olaraq musiqinin, poeziyanın dili ilə yenirik, dərdləşirik. Amma arzuda heç bir vədə dərd içində olmayaq. Tək ki, ümumiyyətlə, əzəli bir şuar var da, həmişə ehtiyacımız poeziya və musiqiyə olsun ki, cavablanaq, belə sual doğuran məqamlarda yaxşı mənada tutulaq qalaq, yəni doymaq, doydurmaq, olmaq adına. Və Əlikərim poeziyasının, madəm ki, Çağdaş Azərbaycan ədəbiyyatının nümayəndələrinə toxunuruq və çox sevdiyimiz Əlikərim poeziyasından məncə xatırlamaq yerinə düşər. Nə yazırdı, deyir Əlikərim, şeirlərimə baxıram, onların hər biri mənim, sən demə, ölmüş günlərimdir. Şeirlərimə baxıram, sən demə, yanıb tökülmüş, yox, yanıb dəftərə tökülmüş günlərimdir. Yəni, deyir, gözləri yumaq gərək, başqa cür. Görmək gərək. Əslində, bu yumaq həm əllə tutmağı anlamı daşıyır, ya bəlkə də elə su ilə yaxşı mənada məcaz anlamı desək, təmizləmək mənasına daşıyır. Ümumiyyətlə, bəlkə də düşünürsən ki, şeirdir, musiqidir, dayaz sularda okyan axtarmaq axtarışı deyə həndə, hə? Bəli. Buyurun. Alman fəlsəfəsinin banisi Kant deyirdi ki, musiqi insana zövq verir. Amma poeziya zövq verməklə bərabər həm də insanı tərbiyələndirir. Siz Əlikərimdən söhbət açdınız, rəhmətindən. O, bənzərsiz şair idi, Asif Ata deyirdi, bənzərsiz şair. Mən Ucar rayonunun Boyat kəndində doğulmama baxmayaraq, ömrüm günüm nənəm rəhmətə gedəndən sonra Göyçayda keçibdi. Göyçayda rəhmətli xalam məni böyüdüb. Və onların da evinin yanında Əlikərim parkı var. Hər dəfə Göyçaya gedəndə ola bilməz ki, mən ora... Gedib Əlikərimin qəbrinin üstündə dayanmıyım. Qəbrinin üstündə onun öz misraları yazırlar. Baxsam bu dünyanın hər tərəfinə, hər yerdə qəbrim var. Min yerdə sağam. Göyüşsa, yer qopsa ölmərəm yenə. Hələ neçə dəfə doğulacaqam. Fikir verin onun. İki sevgi, gözəl qız sən safsanlısı, qaytar ana borcunu. Qaytar ana borcunun şeirini o vaxtı çap eləmirdilər ki, komünist ağlamaz, nə bilim, komünist anasına xor baxma. Orada görmüşəm anasına biyyan olanları. Orada belə bir söz var. Oğul böyütdüm o büzümə dodağı bir qıza. Fikir verir, sözün qüdrətinə bax. Amma onun bir qayt şeiri var. Onu Respublikanın xalq artisti Əminə Yusuf qızı səsləndirəndə pedagoji universitetdə rəhmətli Bəxtiyar müəllim də oradaydı. Dedib, dayan Əminə, dayandı. Bax, poeziya budur. Orada belə bir misra var ki, o qayıt şehrində. Çaşıb başqa yola keçirəm elə, düz öz qaydasınıza küçələrisən. Yəni, başımı itirmişəm sənin məhəbbətindən, küçələri də unutmuşam. Bax, onu poeziya gətirir və Bəxtiyar Vahabda dedi ki, budur poeziya. Ömrü boyadım, bu 81-82-ci illər idi. İstəyirəm bu gözəl sənətkar Mailin dəli seygahının altında Əlikərimi xatırlayaq. Mümkünsə. Qayıt
həsrətin arıya attı dağ dərə. Batan günəş oldun, ötən səs oldun. Qayıt mənim gülüm, qayıt bu yerə. Ey mənim istəyim, nə gəlməz oldun. Ümidlər, arzular pərəm-pərəndir. Qəlbə təsəllidir xatirələrim. Bir halımı soruş, könlümü dindir. Axşamlar yadıma düşür səhərim. Qayıt mənim gülüm, yer və yer elə, dərdli gecələri səhərləri sən. Çaşıb başqa yola keçirəm elə, düz öz qaydasıcam küçələri sən. Qayıt, qayıt, qayıt yerinə qoy ayı, günəşi, yenə olduğu tək görüm həyatı. Qayıt gözüm nuru, könlüm ateşi, qayıt, qayıt, saxmana sal bu kainatı. Gözəl qız, sən saf susan, iki qəlb arzusan. Mənsə səni sevirəm, susuzluğun od vurub köz kimi yandırdığı dodaq su sevən kimi. O isə səni sevir, kabab üstdən sərin su pis olmaz deyən kimi. Gözəl qız, sən işıqsan, yurduma yaraşıqsan. Mənsə səni sevirəm, İğnənin ucu boyda ışığa həsrət qalan göz ışıq sevən kimi. O isə səni sevir bir şəm mağarda toyda ışıqlardan yaranmış yaraşıq sevən kimi. Danış, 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 ey danış, ucalsın səsin, qısılmasın nəfəsin. Mən ki səni sevirəm Bakıdan daş kəsəndən gələn bir səda kimi, səs kimi, qüdrət kimi. O isə səni sevir, gizli deyil ki səndən, bir otaq küncündəki qəmli sükunət kimi. Bu mən, bu sən, o da o. De görək, nə deyirsən bu iki məhəbbətə? Daha heç nə demirəm. Nöqtə, nöqtə, və nöqtə. Bax, budur poeziyanın gücü. Nə deyir könlümü oymaqla, oymaqla seca. Gözə göz yaşları tək bir belə dolmaqla seca. Könül hıçqırtısı, qəlb ateşi, can yaxıcıdır. Sən mənim göz yaşım ol, çağla seca, çağla seca. Anamın öz sütü tək alalım sana, alalım. Nə deyirsən məni məndən belə almaqla seca. Bizi o dünyanın dar çərçivəsindən çıxarır. Dəli xallardakı hönkürtüyə dalmaqla seca. Bəxtiyarın da könül telləri sızlar beləcə. Deyə rahətsdəcə, ey, çağla seca, çağla könül, çağla seca, çağla seca. Yeah.
Çok sağ olun. Körəl xanım, çox sağ olun, çox sağ olun. Ma, hələ siz yatmamışsınız belə ürəkdən oxuyursunuz. Maşallah, Allah səsinizi, nəfəsinizi qorusun. Adam inanırsınız ki, əziz tamaşaçılar, belə oturaq vəziyyətdə, özür istəyərək deyirəm bu ifadəni, bu ifayə qulaq asa bilmir. Mütləq elə titriyirsən, əlxsə o enerjini, o köhlü enerjini almaq istəyirsən, əziz tamaşaçılarımız. Həyat, ömür, vallahi müqəddəs duyğularda həmişə gözəldir, özəldir. Allah o hissləri və hisslərimizi əlimizdən almasın. O hissləri doya-doya yaşamamız üçün bizə bu müvəqqəti dünyada, bu əbədi olmayan dünyada, bu keçici dünyada qoy şərait yaratsın ki, bu ömürdən də, gündən də, indi hər birimizin irli, xırdalı, böyüklü, kişili fərq eləməz bir kiçik macağımız var bu dünyadan, bu həyatdan, ömür adına, yaşamaq adına, əzizlərimiz və doğmalarımız və həm də öz adımıza Allah hər zaman nəsibimizi versin. Bax, həmişə bu hissəyədə, bu duada niyyətlənək. Çox sağ olun, əziz qonaqlarımız. Könül xanım, valla insan böyüyür, ucalır. Könül Xasiyeva, ümumiyyətlə, sənəti insanı həyatdan ayırmır, əksinə həyata gətirir, yaşamağa çağırır, ömrə günə məna gətirirsiniz, səsiniz, nəfəsiniz. Allah can sağlığı versin, buradan salam edirəm. Həmişə xanəndələrə verəcəyim sual var. Deyirik, sizin muğam hansı muğam? Nəsə bilmirəm, çox vaxt seyyahda tamamlanırsınız. Siz bilmirəm, yəqin siz də seyqah deyəcəksiniz elə. Amma hansı mövzular siz bugün daha çox belə özünə çəkir, elə şeiriyyat adına, muğamat adına? Var elə bir ayrıcalığınız? Sözsüz ki, var. Çünki seyqahı niyə çox sevir bir çox xanəndələr? Çünki biz, anamız bizə seyqah üstündə lay-lay çalır. Əzəli buradan gəlir. Həm də, məsələn, mən şəxsən özümdən deyim, indi mən əlbəttə körp olanda hardan bilərdim. Sonraki dönəmlərdə anam nəvələrinə layla deyərdi. Onun o qədər kövrək səsi vardı, o qədər gözəl səsi vardı. Deməli, səsinizin rəngini ananızdan almışsınız da, hə? Oturub dinləyərdim, sakitcə oturub dinləyərdim. Allaha yalvarardım ki, o uşaq gec yatsın. O uşaq gec yatsın, anam çox laylay desin, mən çox dinləyim. Bunlar hamısı gerçəklərdir. Bir də bugün ayrıca bir o sarı sim deyilən bir kökə köklənmişik. 30 ilə yaxın olan biz Qarabağlı Azərbaycanımıza qovuşmuşuq. Allah bizim möhtərəm cənab prezidentə, Ali Baş Komandanımız İlham Heydəroğlu Əliyevə can sağlığı versin. Allah o muğamlarımızın qoruyucu mələyi, mən sənətkar öz adıma deyirəm, Mehriban xanıma can sağlığı versin. Allah bizim müzəffər, qalib ordumuzu qorusun, Allah əskər zabitlərimizi qorusun, Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə şəfa versin. Bugün sözsüz ki, biz artıq ifa eləmək istəyirik, artıq biz doğrudan da lap ürəkdən ifalarımızı eləyirik. Ərazi bütövlüyümüz bərpa olunub, hazırda quruculuq işləri gedir, oxuyuruq, baxırıq efirlərdən, görürük. Yəni, bunların hamısı sənətə müsbət mənada təsir edən vasitələrdir. Sənətə niyə təsir edir? Çünki birbaşa insanın ruhuna təsir edir və sənət də o ruhdan bəhrələnir. O ruhumuzdan bəhrələnir. Çünki biz ruhumuz gözəl olmasa, heç nəyi biz gözəl nə görə bilmərik, heç bir işi gözəl eləyə bilmərik. Onu içdən, onu könüldən, əlbəttə onu ruhumuzdan, gözəl duyğularla eləyəndə hər şey gözəl olur. Bax, bu anlamda bu dəqiqə biz Qarabağ ab-havasına köklənmişik.
Ona görə bir başqa cür daha yaxşı olmalıdır. Ümumiyyətlə, mənim bir ustadım var idi. Həmişə deyirdi ki, əhvalım olmayanda özüm-özüm elçə düşə bilirəm, başıma sığal çəkə bilirəm. Sizdən ümumiyyətlə, bu ilhamınızı ilhama gətirən səbəblər əlbəttə dövlətlə, torpaqla, millətin aqibəti ilə bağlıdır. Amma bir könül tərəfinizdə nə ilə bağlıdır, Könül xanım? Könül tərəfimlə, mən yenə deyirəm də, anadan olandan elə mən oxuyuram, ifa edirəm. O səsimdəki kövrəklik. O kövrəklik belə çıxır ki, anadan gəlmədi də, hə? O sonra ağalar məlum, qazanılmır məncə, yox? Xeyr, anadan gəlmə olur. Bəli, onlar anadan gəlmə. O qana hopur uşaqlıqdan və illər boyu davam edir, düz deyirsiniz. Mənim, demək, hər il oktyabrın birindən mayın sonuna qədər onlayn dərslərim olur. Tələbələrim bəzən içərisində eləsi olur ki, xaricdən də qatılırlar dərslərə. Məsələn, onlar, məsəl üçün götürək gecələr mahnısını. Onlar istəyirlər ki, gecələri, məsələn, Könül Xəsiyeva kimi ifa eləmək. Amma, məsələn, bu biraz təvazökarlıqdan uzaq düşün. Möhür deyilən bir anlayış var. O möhürü siz vurun sizə, Könül xanım. Yox, iş anlamaq lazımdır. İş səsdədir. Səsdə bir şeylər olmalıdır. Doğru, doğru. O səs. Bax, ağalar müəllim biz haqqını verəsəm də gərək. Əlbəttə, haqqını verəsəm. Bir çox şairlərimiz, qirayətçilərimiz bizim söylüyor, amma o belə alınmır. Amma ağalar müəllimin o demək ki, iş, məsələ ağalar müəllimin səsindədir. Həm də o həqiqətən də Nəbi Xəzri demişkən, Habil Əliyev demişkən o şeiri görməyindədir. Həqiqətən də gərək əvvəldən bir şeylər olar. Mənim könül tərəfim budur mən. Belə doğulmadım. Könül xanım, çox istəyirik sizi. Çox sevirik sizi. Seyyahdan başladı söhbətimizə. Təbii ki, mən musiqçi deyiləm, amma muğamların şöbələrini bilirəm, elə eləm. Rəhməti Axın Abdullah deyirdi, sən əməlli başlı musiqi nəzəriyyəsini bilirsən. Allah qəni-qəni rəhmətləsin. Əmircanda yaşayıb, biz bir yaşayırdı orada vaxtı. Allah rəhmət eləsin. Muğamların şahı Rastdır. Rast müdürüklükdir, çağırıyaq, belə deyim sizə, hücumdir, cəngidir, Bayat Şiraz muğamların gəlinidir, şur yanğıdır. Amma bütün fikir vermişəm xanəndələrdə, elə könül bacımda. Gəlir, fırlanır, fırlanır, seygah özünü cəlb eləyir. Seygah məhəbbətdir, sevgidir, nalədir, fəğandır. Düz deyir könül xanım, analar beşik başında nə oxuyardılar? Balama qurban alçalar, balam nə vaxt əlçalar. Balama qurban inəklər, balam nə vaxt inəklər. Amma Seyran Səxavətin sözü də indi deyəcəyim söz, mənim sözümdür. Seyran Səxavət deyir ki, seygah böyük məhəbbətlə, sevgi ilə bərabər nalədir. Oğlu davadan qayıtmayan atanın məzar önündə lal baxışlarıdır. Mən onu şahid olmuşam. Ana saçın yolur, amma ata bax belə dayanıb. Allah içimdə bax, görürəm də o seygahı görürəm. Seygah, yenə deyirəm, həsrətdir, hicrandır, nələr yoxdur. Azca bir şey deyirsiniz. Seygaha mən vurulmuşam nə vaxtdır, nə hansı istən sonra. O olmasın, bu olsun filmində Barat Şəkinskaya oynayır rəhmətlik, o kənizi. Yadınıza düşür, Rüstəm nə deyir ona, Gülnazın atası da deyir ki, qudurduğun... Gəlir o, oturur Cahangir, Cahangir otda, o bəstələyib rəhmətli. Deyir ki, nədir? Tutuşdu qəm oduna, şad gördüyün köldüm. Ay, aman, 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 ay. Balaca bir 30 saniyəliydi ilahi. Mən seygah onda vurulmuşam, Allah and olsun. Allah bu seygahda bu nalə nədir? Çünki bax, orada görürsünüz, məhəbbət deyil. 40 il onun qapısında işləyib, onun başına qaxır ki, sən qudurduğun filan nə bilim, neynədin. Gör o dərdin, o deməli, Füzulunun qəzəl üstündə Fatma Mihralyevadır, rəhmətli oxuyan onu. Amma obraz kimi oynayır, rəhmətli Barat Şəkinskaya. Deməli, bütün mənalarda göy ağlamasa yer gülməz də, yerin bərəkəti göyə bağlıdır. Mən təşəkkür edirəm hər birinizdə. Nə yaxşı ki, deyirəm, bax, bu dilimiz var, ana dilimiz var. O dilin şəhət şirəsini qoruyursunuz, mühafizəkarsınız.
Dil nədir millətin ruhudur, dil enerji mübadiləsidir. Qoy dilimizdə, muğamımızda, poeziyamızda, sözümüzdə. Tükənməsin. Həmişə tükənməsin, bizi yaşatsın. Baş kəsən olmasın da, söz yaşadan olsun sözümüz. Son bugünün sonluğu olaraq, əlbəttə ki, mütəmadi olaraq inşallah görüşəcəyik, elə bir niyyətdəyik. Çünki sizi sevənlərə bir arzu və istəyiniz, amma poeziyanı diləyə mütləq danışacaq. Varsa ki, onu xanmalar mənim. Amma sonda da bir yenə bizi dəvət edin. O dünyanıza, bəli. Buyursun. Buyurun ki, onu xanım. Nə arzulursa sizi sevənlərə, bəli. Yekunda demək istəyirəm ki, axırıncı olmasın, axarıncı olsun inşallah. Allah bir daha görüşməyi nəsib eləsin. Əlbəttə, inşallah. Çox sağ olun, həmşə səhnədə olasınız. Çox təşəkkür edirəm bütün musiqiçilərə, bəli, hacam. Xalqımıza, elimizə, obamıza can sağlığı arzuluyram. Can sağlığı hər şeydən önəmlidir, sözsüz. İnsan özü canı sağlam olanda onun fərqində olmaq. Firavan həyat arzuluyram. Əmin amanlıq arzuluyram. Bol ruzi bərəkət arzuluyram. Nəvə nəticə, evlad toylarının sevincini arzuluyram. Xalqımıza, millətimizə toy, bayram yaraşır. Toylu bayramda günlər arzuluyram. Çox sağ olun, Könül xanım. Siz də çox yaşayın. Allah sizə can sağlığı versin. Bu sənət sizin daşıdığınız sənət, yaşatdığınız sənət, içində yaşadığınız sənət. Oradan da son dərəcə müqəddəs bir sənətdir. O müqəddəslik həmişə sizin o kutsal ruhunuza yar və yardımcı olsun. Səhnə sizi gözləyir. Mən əlavə edə bilərəm daha yaxın. Bəli, əlbəttə mütləq, ağalar müəllim, mütləq. Mən onu da demək istəyirəm ki, mən ağalar bayramı 20-ci ilin sentyabrın 27-sindən qabaqçı ağalar deyiləm. Mənim repertuarımda vətən həsrətdir, o torpaq həsrətdir, nalələr var. Onlar hamısı arxivə çevrilib. Amma indi vətəni tərənnüm eləyirəm. Əlbəttə. O, Müzəffər Ali başkomandanımızın o qətiyyətini tərənnüm eləyirəm. Əsgərlərimizin iştahı tərənnüm eləyirəm. Öz də bu ayın axırı inşallah Laçına gedirəm. İnşallah. Mən bir daha musiqiçilərimizə, Valih Allahverdiyev, çox sağ olun, Fərrux Haşımlı, Səyyar Teymurov, Ceyhun Qurbanov və Mail Quliyev. Hər birinizə çox sağ olun, dəyərli sənətkarlarımız var olun. Amma sonda yenə şeirə, musiqiyə söz verəcəyik. Əslam şanslar əzləyəcəyimiz bir görüşündə sonuna beləcə gəldik. Allahın amanda olun. Yenə şeirin dillə desəkdir, ilk payımız sevinçsə, son payımız kədərdir. Hər şey gəlib gedəndir, qalan xatirələrdir. Bugünkü də düşünürəm ki, bugünkü günümüz bizim üçün də ayrıca bir xatirəsi oldu. Çünki orada ata sözü öydü, ana laylası, övrüyalarımızın fikir və düşüncələri dolaşdı bugün canlı olaraq Ovqatda. Allahın amanda olun, təkrar görüşməyə ümid ilə deyirik. Tarçı, vali. Həzin həzin dilləndir tarı, götür, apar tarı. Hərdən nalə çəksin kaman qardaşım, yaman körəlmişəm, yaman qardaşım. Balaban işləyib qanıma mənim, yenə də ud gəlib yanıma mənim. Sazın simlərindən asılmağım var. Qarmonun səsinə ovunmağım var. Xeyirdir inşallah, xeyir deyirəm. Mənəm, ağalaram, şeir deyirəm. Mənəm məclislərin qorqudur, mənəm. Köhnədən təzədən doludur sinəm. Nə pəl vur, nə də ki işimə qarış. Məndən Füzulini, Seyidi soruş. Nəsimi ruhu ilə doldurum səni. Sabir zirvəsinə qaldırım səni. Qoşum əl əskərin qoşmalarına, vurul gözəllərin yosmalarına. Ustadlar düzünü deyər deyirəm, mənəm, ağalaram, şeir deyirəm. Bir şeir deyərəm Xəlil Rızadan, yerlə göy alışar bir cəmisradan. Səsimə səs verən ustad Şəhriyar, vurğun Rəsul Rıza, müşbir Bəxtiyar. Üst tutsam vahidin qəzəllərinə, Allah gözünüz düşəcək gözəllərinə. Kim şeiri şeirlə döyürsə qardaş, kim şair xətrinə dəyirsə qardaş, mənim də xətrimə dəyir deyirəm, mənəm, ağalaram, şeir deyirəm, şeir deyirəm. Başımın havası el havasıdır, davam yurt davası, haq davasıdır. Qarabağ deyirəm xeyri də şərdə, yağı da gözünü döyür bəşərdə. Məni öz yolundan heç kəs soyutmaz.
Menden ses kazanmaz, benden oy olmaz. Sesim tutulunca ay könül xalım, qıy vuracağım. Vətən, vətən deyib haykıracağım. Niyə yad haqqımı yer deyirəm? Mənəm, ağalaram, şehir deyirəm. Söz Musa Yağıba dönəcək məndə. Qabil Məmmədə raz dinəcək məndə. Kimdən az demişəm mənə borc olsun. Fikrət Qoca demiş, qanım qaynayır, başım yırğalanır, canım oynayır. Şehir qarşısında, muğam qarşısında, söz qarşısında, Azərbaycanımın öz qarşısında, ağalar başını əyir deyirəm, mənəm, ağalarım, şehir deyirəm, şehir deyirəm. İstərəm seyreyləyim, cümlə bu dünyanı görüm. İstərəm seyreyləyim cümlə bu dünyanı görüm. Bəşər evladımızın olduğu hər yanı görüm. Başına attım attım dolanım küreyi erzim başına her adımda Necip güzel bir insanı görüyüm tek her yerde çatayım Ne kadar gezsem de Bakir Ne kadar gezsem de Bakir Bu güzel dünyanın İsterim ki yine de yine de İsterim ki yine de Azerbaycan'ı görüyüm Lənkəran astara lirik masallı Lənkəran astara lirik masallı Möcüzə kimidir nağıl misallı Möcüzə kimidir nağıl misallı Dağların döşünə sərib yüz xalı Dağların döşünə sərib yüz xalı Qarabağ cənnəti Şirvan gözəldir Qarabağ cənnəti Şirvan gözəldir Azərbaycan gözəldir Ağdaşın eyvansı göy çayınları Qubanın xaçmazın alma bağları Sugar, dirt, sugar, hey.
Azerbaycanımız güzeldir. Bütün bu Azerbaycan güzeldir. Bütün bu Azerbaycan güzeldir. Bütün Azerbaycan güzeldir.